gəl, o mənə alıcılsın, yeri cənnət olsun. Oğlumla fəxr edirəm. Oğlumuzu ki, təsir edəm. Çox qısa ömür. Yaşadığım təhlükəmiş. Azərbaycanlı yoxdur ki, o övladlarının adını yaşamaq arzusunda olmasın.
Hamı əlindən gələni edir. Hamısının ağrı halinizi başa düşür. Və biz sizə hər ikən borcunuz, minnətdarıq. Sizin övladlarınız, sizin övladlarınızın sayəsində biz bugün alnı açıb, üzü açıb edəcəyik. Mən həmişə çıxışlarımda vurğulayaraq ki, əvvəlki fəaliyyətində də çox sayılı səfərlər edirdik, beynəlxalq tədbirlərdə iştirak edirdik. Və həmin o tədbirlərə gedəndə, yəni o niski, o Qarabağ mövzusu, haradasa sıxıntı bizi həmişə boğurdu. Amma Qarabağ müharibəsindən sonra, ikinci vətən müharibəsindən sonra, yəni o əldə etdiyimiz qələbədən sonra, inanın bizim ikinci səfərlərdə, o görüşlərdə, bizə olan münasibət, bizim başımızın ucalığı, mən onu sizə sözlə ifadə edə bilmərəm, o çox çətin çatır. Amma bunun biz nəyin sayəsində əldə etmişik? Mən sizin övrlərinizin sayəsində əldə etmişik. Burada bəzi qardaşlarınızı görürəm, hamdını salamlayıram. Vətən müharibəsinin iştirakçıları, biri istər ikinci, istər birinci Qarabağın, ondan heç vaxt ayrılmıram. Hər biriniz bizim üçün əzizsiz, dəyərlisiz. Hər birinizin bu 30 il ərzində o qədər itki vermişik. Yəni birincisi, ikincisi olmayıb. Hər biri vətən uğrunda mübarizə aparır. Onların hər birinə biz borcluyuz, sizə təşəkkür edirəm. Və sözsüz bunu vurğulamalıyıq mən Ali Baş Komandanı və Ali Baş Komandanın həmçindən biri edirəm, həqiqətən onun siyasi iradəsi qətiyyətləri və sözsüz sizin övrlərinizin qanın canı babasından, qazilərimizin, vətən mübarizəsinin hər bir iştirakçısının və Azərbaycan xalqının birliyi. Yəni, müharibə dövründə elə bir şəxs yox idi ki, istəyir uşaqdan böyüyə bilmək uşaqdan. Hamı bacardığı ilə öz töhfəsini verməyə çalışırdı. Ona görə bizim xalqımızın o birliyi, o milli ruhu, milli iradəsi olmasaydı, bəli, biz bugün bu qələbəni əldə edə bilməyəcəyik. Ona görə bu bir vəhdət şəklində başlayır. Və hamınızı təşəkkür edirəm. Mən çox danışmaq istəmirəm və xüsusilə sizə təşəkkür edirəm dəvətiniz üçün, ailəniz üçün təşəkkür edirəm. Bəcər edinə bu şəraiti yaratdığı üçün təşəkkür edirəm və əlbəttə ki, bu kimi tədbirlərin təşkili çox vacibdir. Çox vacibdir, həm ünsiyyət baxımından vacibdir, həm sizləri görmək bizə çox xoş olur, sizlərlə ünsiyyətdə olmaq bizə çox xoş olur və bizim şəklimizin, bugün gözəl qardaşımızın bir siz onun simasını və bütün şəklərimizin bir alınmasını bilərim. Onların xatirəsi ilə yaşanır. Onları hər zaman biz yad edirik. Ona görə gördüyünüz iş çox gözəlmişdir, yolunuz açıq olsun. Allah hər birinizə can sağlığı versin, bir daha öpürəm başlıq qarşınızda baş əyirəm. Hər şeyin ən gözəlini arz edirəm. Təşəkkür edirəm, sağ olun. Edra Mikailova'nın anası Bayram Ordeni, Gülgen Mikailova. Dəyərli şəhid adalar, dəyərli qazilərimiz, dəyərli təşkilatçılarımız və millət vəkilləri, xoş gəlmişsiniz hər biriniz. Salamlayıram hər birinizi. Dəyərli sözlərdir. Bu yer mənə çox tanışdır, çünki Ramidin mövludu burada dəyərli bala deyirəm mən ona, dəyər təşkilatının sədri, qalib məllim buradadır. Salamlayıram burada, xoş gəlmişsiniz. Məcid məllimi salamlayıram, xoş gəlmişsiniz deyirəm. Ona görə mən bu tədbiri təşkil edəyəm. Ülgəyə xanıma təşəkkür edirəm, Arif məlumə təşəkkür edirəm ki, daima şəhid analarının ağırlı, acılı günlərində yanlarında olurlar. Nə xoş bizim halımıza, nə xoş bizim halımızdakı qalim məlum kimi, Ülgəyə xanım kimi təşkilatçılarımız var, yıxılanda əlimizdən tutar edirlər. Dəyərli şəhid analar. Bugün Erkan balamızın işinə yığılmışım, Kemal xanım. Sənə bircə dənə arzu nədir? Özünə də arzu verirəm, sənə də ona arzu verirəm ki, Allah bizə bol-bol səbir edirsən. Səbir deyilən bir şey gözəl şeydir. Səbirimiz olsa, bu ağır yükü altından çıxa biləcək. Allah balamızın məkanını cənnət, məqamı uca eləsin. Hər bir şəhid anasına bol-bol səbir edirsin. Çünki səbir dözüb olanda, arxasında durmaq biraz açıda olsa yüngül olur. Dəyərlərimiz, Allahdan bircə dənə arzular mənim. Allah-u Teala şəhid balalarımızın Kərbəla şəhidləri ilə
təyinə qonaq olsun mən. Fatimə Zəhərin qabışında olsun bizim paralarımız. Mən bu arzudan başqa-başqa arzu bilmirəm. Sağ olsun. Ali başqalarında, Cənab İlhan Əliyi. Mən bu sözü hər bir yanda deyirəm. Bir yumruğun ətrafında birləşdirildi. Bak, bu körpə paralar bu torpağı aldı. 30 illik, 30 illik işğalda olan, tahtarda olan o torpaqları geri aldı. Valla mən bir ad deyəndə, sən də bizi görəmişsən da, hər bir şəhid arasının hər zaman yanındasan, Allah sizdən razı olsun, var olasın. Dəyərli şəhid anaları, gələn yanlarınız var olsun, uçaq eləsin, var olasın. Müsa söz verdi, güzel görür bir adamı. Size çok çok teşekkür ediyorum. Var olasın. Allah sizleri korusun. Allah alanında. Çok sağ olun. Ben herkese salamlayacağım. Vaxtınızı çok almayacağım. Gülgez Bacım her sözleri dedim. Ben herkese salamlayacağım. Gazilerimizi, deputatlarımızı, hamısını, Zeymen Hanım çok sağ olun. Allah size kemal evladı, sen de bilirsin. Ben şehit günüm İsmailoğlu'nun anasıyam. O anki kemal evladı şehit vermiş. Bugün ben fəxr edirəm. Kemal evladı şehit vermiş. Ben bununla fəxr edirəm. Her defa ben özümə söz verirəm. Ağlamayacağım ama başa düşmək lazımdır ki, ben tək kalmaq çok çətindir. Amma mən bununla fəxr edirəm ki, emin kimi oğul böyüdüm. Vətənə qurban verib və fəxr edirəm. Mən bugün başı dik gəzirəm ki, bizim 30 illik həsrətimizə son qoyuldu. Mən buna hər dəfə də deyirəm, xoşu gələn olur, gəlməyən olur. Aşağı düşən papaqları bizim şəhiddə qaldırdı. Mən bununla fəxr edirəm. Mən bütün şəhiddəm. Verir köyümüz ayağı üstüne. Ruhun şad olsun vallahi, yeri cennet olsun. Herkesi var olsun ki o gelinler, diktatlarımızı her zaman çağrılanda her ay yanımızda olur. Çok sağ olun, var olun, teşekkür ederim. Allah bir şeyin anılarına da bol bol sevdir. Çok sağ olun. Bugünkü günü bilməzdim ki, mənə söz verirlər, ancaq hər tədbirdə mən danışanda ağlayırlar. Biz onsuz da biz analar bir gözümüz gülüb, bir gözümüz ağlayır ölənədən. Bizim əsgər balamız, Əfqan balamızın 19 yaşı var idi şəhid olanda. Bugünkü günü biz anı tək qoymadıq. Sağ olsun bizim təşkilatçı qızlarımız, Sevinət xanım, Bülbək xanım. Millət vəkilləri buradadır, Cahilə xanım, Gümrükdən, Qurum əlir, sağ olun. Sağ olun, var olun ki, biz anaların da dərd səriyik, bir-birimizə həm dərdik. Bir-birimizin dərdimizi bir-birimizə bölüşmək biz üç ildir bir yerdəyik. Bugünkü günü biz, bizim dağ kimi oğullar dağ oynaqdı yerindən. Mən deyir dərd üstünə dərd gəlir. Allah bizim orduyu qorusun. Bugünkü günü qazi balalar buradadır, Allah onları qorusun, qazi bazılarımız buradadır. Şəhidlərimizin şahididirlər. Mənə söz verəndə mən onsuz da həyəcanla danışıram. Bizim oğullar ağlımız başımızdan alan oğullar oldu, iqid oğullar oldu, qəhrəman oğullar oldu. Biz bugünkü günü sözümüzü deməyə yer var. Nədən ki, biz fəxirlə danışırlarız ki, bizim oğullar o dağları, o daşları aşıb getdilər. Dağ kimi oğullar da oynadı. Bugün mən bu söz deyəcəm. Nədən ki, mənim Əkbərim 9 aydan sonra nə işi gəlir? Murovdan aşıb Kəlbəcərdə şəhid olur. Murovda yaralanıb. Deyib, mən yaralıyam. Döyüşü davam edeyim. Əkbər zabit olsa belə, əsgərindən qabağa gedib döyüşüm. Canından, qanından keçir. Ancaq
nitralda qalıb. Kəlbəcər noyabrın 25-i təhrabındır. Mən artıq demirlərmiş ki, şəhid oldu. Ancaq həmin şəhərin bağışlayın, ailədə mən deyirdim ki, ola bilsin, Əkbər Murov qanını açdı Kəlbəcərə keçir. Bağışlayın, üzr istəyirəm, atası deyirdi, hə, sən deyəndir. Doğrudan da deyirlər ki, anıya ayan olur. Kəlbəcər noyabrın 25-i təhrabından sonra mən inanmadım. Evdə haray saldım, üsyan elədim ki, əstafıra üsyan eləmirəm bu iki günü. Əkbər haradadır, niyə gəlmədi, səsi gəlmədi. Sən dedin, Əkbər zabit olduğuna, mən atıq deyəcəm, dəfin edilmiş. İndi deyirəm ki, ana gözlü oğullar, ana gözlü oğullar. Ürəyini dağlarda qoyub gələn oğullardan biri oldu Əkbər kimi oğullar. Onun balaları veya həmişə iki oğlu evlad var. Nənə deyirlər, atanız niyə gəlmədi, torpaq alındı. Dedim, sizin atanız iki doğul olub, qəhrəman olub, gələcək balam. Demirdim ki, itkin düşübdür, itkinlər siyahısındadır. Ancaq bunu deyirdilər ki, nənə, atanız niyə gec gəldi görəsəm. Müharibə oldu, torpaqlar alındı, bizim atanız niyə gəlmədi. İndi də mən nəvələrimi fəxrimlə başa salıram, bir ikinci sinifdə oxuyur, bütün formunun alın, köpələrini qorsun, çıxı da mənim nəvələrimi, onlar fəxrimlə. Başa salıram, sizin adanız iki doğdu, qəhrəman olub, döyüşüb. Mən onları ilə başa salıram. Vətənə əmanət qoydu, getdi bizim balalarımız, balalarını. Allah bu cavan balamızın da ruhunun hamısının şad eləsin. Biz analar, hamısının ruhunu şad eləsin, hamısını birlikdə deyirəm. Biz analar onsuz da ölənə kimi bir gözümüz ağlayıb, bir gözümüz görəcək. Sağ olun, var olun ki, belə tədbir yaratırsınız. Sağ olun. Çətin olsa da, amma bir xalq olaraq